Ötən gün Laçında bədbəxt hadisə nəticəsində həlak olan hərbiçi dəfn edilib. 1981-ci il təvəllüdü Zaqatala şəhər sakini müddətdən artıq xidmət edən hərbi qulluqçu Yunis Vasifoğlu Abbasoğlu vida mərasimi keçirilib. Mərasimdə hərbiçinin ailə üzvləri, qohumları, onun qulluq etdiyi hərbi hissənin bir qrup zabit və əskər heyəti, Zaqatala rayon icra hakimiyyəti apartının nümayəndələri və rayon ictimaiyyəti iştirak edib. Vida mərasimindən sonra Yunis Abbasov Zaqatala şəhər qəbristanlığında dəfn olunub. Mənim oğlum Yunus Laçın rayonunda şəhid olub. Zaqatalaya gətirilib. Allah bütün iştirak edənlərdən razı olsun. 44 günlük müharibədə tam iştirak edib, Laçına qədər gedib çıxıb, 4 dənə medal alıb. Qeyd edək ki, Yunis Abbasov 3 övlad atası idi. Vüqar Heydərov, Əhməd Fərixoğlu, Ləman Salihova, APATV.